sakka işmeyib amma teşnələf sərdarim ölümdi. Kəramətcər başı və bağlı sinəsi yara məşri sakka Kedailash khaynun da gonor qardaşın tənha qoydu meydanda dinə İslamə canını etdi qurban avalxa avalxatli Televay Gaffarı bunda, kaşak bulamaz. Eşk eleğini ayırda bildiler. Sana olsun eskerim kurban, Leyli şahitti, sen bana misli ekber idin. Bedehkaremle bu insanla, parçamın İslam,
qallam mən bu dünyada sənsiz ay qardaş sən mənə yar ol yavər edin sənə olsun əskərim qurban deyil şahiddir sən mənə Yeah.